6 fevralda Hatay'da baş veren zəlzələdə dağılan binaların birində yaşayan ana və qızın məzarları zəlzələdən 180 gün sonra müəyyən edilib. 5 il əvvəl həyat yoldaşından ayrılan müəllim Biray Beşərəkli və qızı Nazəndə Dila Açıqgözün məzarı DNT uyğunluğu ilə tapılıb. Ana və qızı fevral ayında kimliyi məlum olmayan şəxslərin qəbirsanlığında dəfn olunub. Biray Beşərəklinin atası Mehmet Beşərəkli və həyat yoldaşı Nilay Bulqurcu Beşərəkli ədliyyə tibb təşkilatına gedərək DNT testi verib. Nəticədə Biray Beşərəkli və qızı Nazəndə Dila Açıqgözün məzarlarının kimliyi müəyyən edilib. Ailə aldıqları xəbərlə Hataya gedərək qiyabi cənazə namazı qılıb və ölən şəxslər üçün dua edib. Qızı Biray Beşərəklinin Hatay Şəhidlər Qəbirsanlığında 915 nömrəli, nəvəsi Nazəndə Dila Açıqgözün isə 369 nömrəli məzarda torpağa tapşırıldığını bildirən Mehmet Beşərəkli zəlzələni ağlından çıxara bilmədiyini deyib. Bizim üçün qiyamət əlaməti kimi idi. Gördüklərimizə təəccübləndik. Mən də eyni şeyi yaşadım. Dünyanın sonu gəldiyini düşündük. Bir an əvvəl dayanması üçün dua etdim. Sözlər yetərli deyil.